Vətən müharibəsindən əziyyət çəkmiş, psixoloji problemlər yaşayan vətəndaşlara psixoterapevtik yardım göstərilməsi məqsədi ilə Fövqəladə Hallar Nazirliyi tərəfindən Türkiyədən dəvət olunan psixoloq heyəti ölkəmizə gəlib. 20 nəfərlik psixoloq heyəti Fövqəladə Hallar Nazirliyinin Fövqəladə Halların nəticələrinin aradan qaldırılması işinin təşkili baş idarəsinin rəisi Elşad Hüseynov və tibbi və psixoloji yardımın təşkili şöbəsinin rəisi xanım Sofiyeva ilk olaraq Fəxri Xiyabanda ümummilli lider Heydər Əliyevin məzarını ziyarət edib. Heydər Əliyevin məzarı üzərinə güllər qoyulub. Daha sonra akademik Zərifə Əliyevanın məzarı ziyarət olunub. Bunun ardınca Türk şəhidliyi və Şəhidlər Xiyabanı da ziyarət edilib. Ziyarətdən sonra jurnalistlərə açıqlama verən tibbi və psixoloji yardımın təşkili şöbəsinin rəisi tibb xidməti mayoru xanım Sofiyeva bildirdi ki, Nazirliyin 112 qaynar xətti bu kateqoriyadan olan şəxslərə psixoloji yardım göstərməyə davam edir. Ancaq psixoloji problemi daha ağır olan vətəndaşlara isə Türkiyəli psixoloqlar yardımcı olacaqlar. Amma onu da qeyd etmək istəyirəm ki, onların azərbaycanlı mütəxəssislərlə birgə fəaliyyəti burada təşkil olunacaqdır. Yəni, həm də səfər zamanı həm yerli, həm Türkiyədən gəlmiş mütəxəssislər arasında bir təcrübə mübadiləsi də aparılacaqdır. Hesab edirəm ki, Türkiyədən gələn mütəxəssislər hansılar ki, illərdir bu problemlərlə yaşayırlar. Terrordan əzab çəkən insanlara, müharibədən sonra problemli, posttravmatik problemləri olan insanlara bu sahədə kifayət qədər təcrübələri var və biz hesab edirəm ki, mütəxəssislərin təcrübə mübadiləsini aparması çox yararlı olacaqdır. Türkiyədən gələn 20 nəfərlik psixoloq nümayəndə heyətinin rəhbəri Selçuk Demirtaş isə bildirdi ki, Azərbaycana hər sahədə Türkiyənin yardımı davam edir və davam edəcəkdir. Burada birinci amacımız şu, Azərbaycandakı məsləkdaşlarla, psixoterapi və psikiyatrlarla öncəliklə bir təcrübə mübadiləsi yapmaq, bir-birimizə eğitmək, bir-birimizin eksiyini tamamlamaq. Bizler Azerbaycan'daki meslektaşlardan bir şeyler öğreneceğiz. Onlar da bizlerden yeni şeyler belki öğrenecekler. Ve hep beraber hem burada hem de rayonlarda hizmet etmeleri için bizim de katkılarımızla şehit ailelerine veya gazilere psikolojik destek ve ailelerine psikolojik destek vermek için sadece bir aylığına geldik. Tabii bu arada eğitim süreçlerimiz olacak. Meslektaşlarımızla tecrübe mübadelesi yapacağız. Bilgilerimizi paylaşacağız. Onlardan görüşlerini alacağız. Ve buradayken de Azerbaycan'daki meslektaşlarımıza ne kadar yardımımız dokunursa o kadar yardım etmeye çalışacağız. Qeyd edək ki, vətəndaşlar Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə zəng edərək mütəxəssislərlə görüş vaxtını təyin edib, ödənişsiz şəkildə müvafiq psixoterapevtik yardım ala bilərlər.